Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İsrail Müdafiye Ordusunun artilleriyası Livan ərazisinə cavab zərbələri indirib. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. İsrail Müdafiye Ordusunun artilleriyası hazırda Livanın bir neçə dəqiqə əvvəl İsrail ərazisinə ateş açılan ərazisinə zərbələr indirir, deyə İsrail ordusunun sosial şəbəkəsindəki səhifəsində deyilir. İsrail ordusu bütün ssenarilərə hazır olduğunu və silahlı qüvvələrin İsrail dövlətinin sakinlərinin təhlükəsizliyini qorumağa davam edəcəyini bəyan edib.